Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Könül Xasiyeva koronavirustan sağalıb. Bu barədə Lent Aza Muğam ifaçısının özü bildirib. 2 həftə öncə oldu keçdi. Bu barədə də bütün saytlar yazdı. Daha bu virusla bağlı heç nə yazılmasın. Artıq yaxşıyam, sağalmışam. Hatırladaq ki, Xasiyeva ev şəraitində müalicə olunub. Xəstəxanaya getmədim. Evdə müalicə aldım. Allah bütün xəstələrə şəfa versin.